Salam futbolla yaşamaq ailəsi. Azərbaycan futbolu yenə Avropada tək klubla davam edir. Dördlü başladığımız Avropa məzaramıza bir klubla davam edirik. Maliyyə çətinlikləri, vaxtında və düzgün olmayan transferlər, uşaq səhvləri hər zaman klublarımızın yanında. Bəs niyə bunları aradan qaldıra bilmirik? Yoxsa bu işə də AFFA rəhbərliyi baxır? Əgər bəyənmə və abunə işini tamamladınızsa, başlaya bilərik. Əvvəlki vaxtlarından çox uzaq olan Qəbələyə ümidlər az idi. Kubokun son qalibi maliyyə problemləri yaşadığı üçün nə yaxşı oyuncular transfer etdi, nə də ki əlindəkiləri saxlaya bildi. Daha yaxşı təklifli alan futbolçular klubu bir-bir tərk etdilər. Nəticə göz qabağındadır. Kipir klubu Qəbələyə 2 oyunda 7 gol vurdu. İlk oyuna yaxşı başlasaq da ondan oyuna gedə bilmədik. Qəbələ maliyyə problemlərinə görə çətinlik çəkdiyi vaxtda reklama ehtiyacı olmayan Sokar Qalatasarayın forma sponsoru oldu. 3 illik müqaviləyə əsasən Sokar Qalatasaraya 15 milyon avro plus ƏDV plus bonus olaraq da Icardi transferini gerçekleştirdi. Maraqlısı odur ki, sən dövlət neft şirkəti, reklama ehtiyacı olmadığı vaxt nəyə görə sponsor olursan? Pulu artıq düşən Hafiz bəyində vaxtıyla Land of Fire üçün milyonlarını Atletico Madridə xərcləmiş və Bakı iflasa uğramışdı. Belə pulun çoxdursa, hörmətli Sokar rəhbərliyi, 15 milyonu öz futbolumuza fərcləyin. İlk dəfə Avropa arenasına çıxan Sabahın nələr edəcəyi hamını maraqlandırırdı. Maliyyə problemi yaşamayan klubun tək dərdi təcrübəsizlik idi. Ancaq yaxşı transferlərlə problemi aradan qaldırmalı idilər. İlk mərhələdə oynanılan oyundan razı qalınmasa da, nəticə olaraq 2 qələbə ilə Partizana rəqib oldu. İlk oyundan sonra Partizan səthinin keçiləcəyi düşünülürdü. Çünki masa-hazırdakı oyunda 2-0 qalib gəlinmiş, 90 dəqiqə ərzində rəqibi öz qapısına sıxmışdılar. Ancaq cavab oyununda ilk oyundakı Sabahdan nə əsər var idi, nə əlamət. Hücumda heç nə edə bilməyən Sabahın müdafiəsi də başını itirmişdi. Villarreal ilə Avroliqanı qazanan Sofyan Çakla elə bir karyerasındakı ilk oyununa çıxmışdı. Altay Nefsi də oynamadığı oyunu Sabaha qarşı düşməncəsinə oynayan Saldani ilk qolu vurmuş Partizanı ümidləndirmişdi. 15 minlik Azərkeşin qabağında özünü itirən Yusif İmanovun səhvi və 2-0. Ancaq Yusif ilə Şahruddini bir tutmayın. 20 yaşlı gənc qapçı səhvlərdən dərs çıxardıb gələcək oyunlarda özünü yaxşı tərəfdən göstərəcək. Bəs Namiq Ələsgərov hər kəsə bir dəfə nəsib olmayan şansı Hakim Namiqə ikinci dəfə yaratdı. Ancaq 28 yaşlı oyuncu Sabaha məğlubiyyəti gətirdi. Sizcə Sabahın məğlubiyyətinə səbəb nə idi? Namiq, Yusif yoxsa təcrübəsizlik? Bir vaxtlar Azərbaycan Liqasında at oynadan, Avropada qruplara ilk qalan klubdan əsər-əlamət yoxdur. Hər kəsin Avropaya hazırlaşdığı vaxt Neftçi hələ rəhbərliyi dəyişir, baş məhs axtarırdı. Avropaya hazırlaşa bilməyən heyəti yarımdan Neftçidən böyük uğur gözləmirdik. İlk mərhələ keçsə də Beşiktaş səddi yarımdan Neftçi üçün keçiləsi rəqib deyildi. İlk oyunda 3-1 məğlum olan Neftçi İstanbula formal xarakterli getmişdi. Neftçi ilk hissədə oynamağa imkan verən Beşiktaş qapısında bir gol gördü. İkinci hissə ipi əlinə alan Beşiktaşın vurduğu ikinci golda başda Hufin olmaqla bütün heyət bizim kimi oyuna baxırdı. Oyunçu yıxıldı, durdu, azərkeşlərə salam verdi. Hətta bir ara selfie də çəkdirdiyi deyilir. Heyəti yığa bilməyən, istədiyi səviyyədə transfer edə bilməyən Neftçidən böyük uğur nə biz, nə də Mutu gözləyirdi. Oturub durub kasat heyətdən danışan Mutuya, təcrübəsizliyin qurbanı olan Murada, maliyyə sıxıntıları yaşayan Elmara liqamızda uğurlar arzulayır. Ümidimiz qaldı yenə son ildə azərkeşləri tək sevindirən Qarabağa. Hər bir klubumuza uğurlar arzulayaraq futbolla yaşamaq üçün özünüzdən müğayət olun.